Son değerli izleyiciler, Bakışehir Adamlar Qəsəbəsindeyik. 18 mərtəbəli binanın 14-cü mərtəbəsində 2 otaqdan 3 otağa düzəldilmiş ideal təmir və təmirdən sonra yaşayış olmamış mənzil təqdim edəcəm. Mənzilimizin kvadratı 106 kvadratdır. Dəhliz hissəsindeyik. Gözəl çılçıqaqlar, pərdələr, bətbəq mebeli, özünüzdə çəkilişini görəcəksiniz. Super təmirdir. Başlayaq bu otağından. Quaşdırılıb. Sənət hələ ki müqavilədir, ancaq bucaq da yaxın vaxtda veriləcək. Gözəl panoraması var. Qurum mətbəximizi göstərim sizə. Kifayət qədər geniş mətbəximiz var. Koridordakı, dəhlizdəki qrantların davamı da burada gedir. Pol stif oldu, pollar granit. Buradan da həmin balkona, evamıza çıxış var. Mətbəx mebelimiz tam quraşdırılmış vəziyyətdədir. Qaz sobası, aspiratoru, moykası. Süper gözəl çılçıqaqlardan istifadə olunub. Buyurun, əsas yataq otağına gəldiniz. Kabinası kifayət qədər genişdir. Dəhlizdəki sanzərimizi göstərməksin. Duşa kabinası, duş aksesuarları, unitaz, sujilka, moydadır. Qrantlərdən yenə istifadə olunur. Dartma tavanın havalandırması super təmirdir. Çox bəyəndim bu təmiri. Və həmin o iki otaqdan üç otağa düzəlinən kiçik otaq. Uşaq yataq otağı, ancaq kiçik deməzdim mən bura, kifayət qədər genişdir. Yüz sulu, bambur, parket, sili qaliyyatı. Sonda mənzil barədə, qiymət barədə məlumat verim sizə. Mənzilimiz yerləşir Badamlar qəsəbəsində. 2 otaqdan 3 otağa düzəlmiş 18 mərtəbəli binanın 14-cü mərtəbəsindədir. 106 kvadratdır, təmir oldu və təmirdən sonra yaşayış olmuyor. Start olarak kıymeti 190 bin manatdır. Real alıcılara ev yazı tarafından indirim nəzərdə tutulur. Növbəti çəkilişlərdə görüşərik. Sağ olun.